Qərb Rusiyanı Ukraynada müharibəyə təhrik edir. Lakin Rusiyanın kifayət qədər reaksiya göstərmək üçün yolları var. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Rusiya Dövlət Dumasının Beynəlxalq Əlaqələr Komitəsinin sədri Leonid Slutski deyib. Rusiyanı müharibəyə təhrik ediblər. Qərbdəki strateji dostlarımız Rusiyanın öz nöqteyi nəzərindən bu əsrin dünya sivilizasiyası üçün əsas təhlükə olduğunu təsdiqləməyə ehtiyac duyurlar. Bu təxribat uğurlu olmayacaq. Geosiyasi rəqiblərimizin hər cür təhdidinə cavab verməyə qabiliyyətimiz var, Slutski vurğulayıb.